Fəqan Məlikov dövlət qanunlarına meydan oxuyur. Dünyasına dəyişmiş yaxın uzaq qohumlarının dəfnilə qayğılanan hər kəs, xüsusilə də paytaxt sakinləri yaxşı bilirlər ki, Bakıda qəbir yerlərinin satın alınması əməli başla gəlir gətirən biznesə çevrilib. Məlum olduğu kimi, qəbir yerləri rəsmi qiymətindən 100 dəfələrlə baha qiymətə satılır. Məntual dəyərlərə sadiq olan Azərbaycanlılar vəfat edən əzizlərinin son mənzillərə ehtiramla yola salmaq üçün pullarını əsirgəmir. Narazi qaldıqları, od tutub yanan qiymətlərə görə mübahisə etməyə ən azından təzziyə mərasiminin davam etdiyi müddətdə qeyri-məqbul hesab edirlər. Məddət vaazin məlumatına görə Azərbaycan Respublikasının Azerrlər kabinetinin 2018-ci il 4 dekabr tarixli 522 nömrəli qərarı ilə qəbir sandıqlarının salınması və idarə olunması qaydaları təsdiqlənib. Azərbaycan konstitusiyasının mülki məcəlləsinin və şəhər salma və tikinti məcəlləsinin, bələdiyyələrin statusu haqqında, dini etiqad azadlığı haqqında qanunun və başqa normativ hüquqi aktların tələbləri nəzərə alınmaqla hazırlanmış qaydalar əsasən qəbir sandıqlarının idarə olunması bələdiyyələrə həvalə edilir. Yeni qəbirsanlığın salınması barədə qərarlar da bələdiyyə tərəfindən qəbul edildilər. Həmçinin qəbirsanlığın ərazi planlaşdırılmasının sifarişçisi qismində bələdiyyəyə çıxış edir. Fəqan Məlikov Rafael Mehrəliyev necəalladır. Ancaq çox maraqlıdır ki, paytaxtda bir sıra böyük qəbirsanlıqların idarə olunması yerli bələdiyyələrin ixtiyarına verilməyib əvvəlki kimi Bakı şəhər icra hakimətinin təbəqəçiliyində olan Vətəndaşlıq xidməti Trestinin sərəncamında qalıb. Nazirlər kabinetinin qəbul etdiyi qərarın tam icra olunmaması öz özlüyündə müəyyən suallar doğurur. Elə bu sualları əhtiva edən 5 iyun 2023-cü il tarixli məktubla Media TV Az İnformasiya portalı adından Bakı şəhəri icra hakimiyyətinin başçısı Eldar Əzizova müraciət etdi ki, və bu sualları doğuran məlumatların qanuna uyğun sürətlə tərəfimizdən araşdırılmasına şərait yaratmasın əşətti. Bakı Şəhər İcra Hakimiyyətinin Mənzil Komunal Təsərrüfatı Departamentinin bizim məktubumuzu ay yarım sonra 28 avqust 2023-cü il tarixli məktubuna qoşma edərək müraciətimizə baxılması nəticəsi barədə qısa müddətdə redaksiyamıza və departamentə məlumat verilməsi üçün Əhalay Vətəndaşlıq Xidməti Trestinin müdiri Fəqan Məlikova göndərdi. Trest müdiri də bir biznesini əldə saxlamaq üçün şəhid ruhları ilə al verir öz növbəsində əhali vətəndaşlıq xidməti trestinin müdürü Fəqan Məlikov 2 noyabr 2023-cü il tarixində bizə cavab da göndərib. Məlumat üçün bildiririk ki, qəbrxanlıqların salınması və idarə olunması qaydalarının təsdiqlənməsi barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2018-ci il 4 dekabr tarixli 522 nömrəli qərarına əsasən balansımızda olan qəbrxanlıqların 90 faizi Bakı şəhəri üzrə müvafiq rayon və qəsəbə bələdiyyələrinə təhvil verilib. Balansımızda olan Xəzər rayonu Buzovna, Saboyçu rayonu, 1 və Qara Dağ rayonu ümumi şəhər qəbristanlıqlarında şəhidlər sektoru olduğundan həmin sektorlara tərəfimizdən xüsusi qulluq və nəzarət həyata keçirilir. Balansımızda qalan qəbristanlıqların təhfil prosesi heç bir problem olmadan davam etdirilir. Göründüyü kimi bu cavab məqbul olsaydı onu bizə elə departament özü verərdi, Trestdə həvalə etməzdid. Deməli, Departament sədri Rəfael Mehraliyev, Trest müdürü Fəqan Məlikovun iştiracəyə barədə tam məlumatlı olmaya bilər və o üzddən təxmin edə bilər ki, Məlikov sadəcə redaksiyanın ideyalarını bir mənalı şəkildə rədd edəcək. İkincisə, Nazirlər Kabinetinin məlum tarixdə qəbrizxanlıqların 90%-nin deyil, hamısının, yəni 100%-inin bələdiyyələrə tam verilməsinə qərar alıb. Özü də 3 ay müddət tərəfində görünür Fəqan Məlikov özünü Nazirlər Kabinetinin məsul şəxslərindən ağıllı sayır. Paqan Məlikovun şəhid ruhları ilə hal ver etməsinə heç bir məntiqi izah yoxdu. Görək ki, ikinci vətən müharibəsindən sonra respublikanın hər yerində olduğu kimi Bakıda da demək olar ki, bütün qəbirsanlıqlarda, o cümlədən bələdiyyələrin balansına verilmişlərdə şəhid məzarlıqları var. Bələdiyyələrin həmin şəhid məzarlarına laqeyd yanaşması barədə statistika yoxdur. Bununla başqa Trestin şəhid məzarları üçün ayrılmış sektorlara görə bütün qəbirsanlıqlar öz balansını da saxlamaсына görəy yoxdur. Bununla başqa Trest rəhbərliyi istəsəydi Yuxarıda da çəkilən qəbir sandıqları da nazirlər kabinetinin qərarına uyğun olaraq bələdiyyələrə təhvil verərdi. Yalnız şəhid məzarlarına xidmət etməyə ixtiyarının özündə qalması təşəbbüsü ilə çıxış etərdi. Yəni Trestin yalnız şəhid məzarları üçün ayrılmış sektorlara görə bütün qəbir sandıqları öz balansında saxlamaqda gərək yoxdur. Demək, Trest müdürü şəhidlərə məxsus olmayaq qəbir yerlərinin nəzarəti özündə saxlamaqda maraqlıdır. Marağın da nədən ibarət olduğunu sujetimizin əvvəlində bildirmişdik. Bir də görəsən əgər sanlıqlarda şəhidlər sektoru mövcuddur və Fəqan Məmmədov onlara hansı xüsusi qulluq göstərir. Mövzunu davam etdirəcəyik. Bizi izləməyə davam edin. Səsləndirilən ideyalarla bağlı bütün maraqlı tərəfləri mövqeini işıqlandırmaq